Salam, Hüquq İşində verilişində xoş gördük sizləri. Dəfəki verilişimizdə biz elektron xidmətlərin vətəndaşlar üçün əhəmiyyətini müzakirə edəcəyik. Veriliş Avrasiya Əməkdaşlıq Fondu tərəfindən həyata keçirilən Azərbaycanda insan haqları, demokratikləşmə və yaxşı idarə etmənin təşviqi proqramı çərçivəsində hazırlanıb. Verilişimizin qonağı Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Məlumat Hesablama Mərkəzinin şöbə müdürü, Elektron Hökumət Portalının koordinatoru Cəmşid Naxçıvanskidir. Hoş gəlmişsiniz Cəmşid müəllim. Hoş gördük, təşəkkür edirəm. Cəmşid müəllim, Elektron Hökumət Portalı artıq bir neçə ildir vətəndaşların istifadəsindədir. Öyrənmək istəyərdik öncə, portaldan istifadə edənlərin ölkə üzrə əhatə dairəsi necədir? Hansı ərazilərdə daha çox istifadə edilir? Belə bir araşdırma aparılıbmı? Çox sağ olun. İlk olaraq mən bildirmək istərdim ki, portal 2012-ci ilin 25 aprel ayında istismara verilib başlayıb və o gündən bugünə hər zaman artan templə inkişaf edibdir. Yəni, müraciətlərin sayı, vətəndaş müraciətlərinin sayı hər zaman artıbdır. Bugünə olan statistikaya görə ümumi xidmətlərə müraciət sayı 40 milyondan çoxdur və biz ümumi bir statistika araşdırma etmişik. Yəni, bu vətəndaşların istifadə etdiyi cihazların IP adreslərinə bağlıdır. Onlara görə 70%-dən biraz yuxarı Bakı ərazisində düşür. Yəni, Bakı ərazisində vətəndaşların istifadəsi daha çoxdur. Digər faiz isə regionlara düşür. Yəni, bu əslində bu faizin çox olmağını bir çox hallara bağlaya bilərik biz. İlk öncə bu kompüteri və kompüter texnologiyasını inkişaf edən şəxslərin, insanların daha çox paytaxta toplanması, xidmətlərin bir çoxunun hal-hazırda Bakı regionuna, Bakı və onun ətraf rayonlarında istifadəyə açıq olması, yəni digər regionlar üçün də hazırlanır, amma hazırda bir çoxunun bu Bakı ərazi və ətrafı rayonlara aid olması və daha çox Bakının paytaxt ərazisində elektron hökumətlə bağlı məlumatlandırma, yəni məlumatlandırmadır. Yəni buna bağlı. Ucqar bizim dağ rayonlarında, dağ kəndlərində istifadəçilərimiz varmı? Var. Yəni hətta bununla bağlı biz keçən ilində və daha öncəki illərdə bizim əməkdaşlar Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin, yəni elektron hökumətlə bağlı əməkdaşları bu yerlərə getmişlər və orada vətəndaşlarımız üçün bir neçə rayonda onlara təlimlər vermişlər. Bununla bağlı, yəni bunun özündə müəyyən təsir olmuşdur ki, istifadə edən, portal istifadə edən, xidmətləri istifadə edən vətəndaşların sayı artsın. Hətta bir məqamı qeyd etmək istəyərdim. Son bir ildə, yəni 2016-cı ildə portaldakı xidmətlərdən istifadə sayı ümumi indiyə qədər olan xidmətlərdən istifadə sayının 46%-ni təşkil edib. Yəni 2012-ci ildən 2016-cı ilə qədər olan dövrdə 2016-cı il təkcə 46% təşkil edib. Yəni artan templə istifadə çoxalmaqda. Vətəndaşlar necə istifadə edə bilər? İstədiyi onunla bağlı da məlumat verəsiniz bir qədər. Portalda xidmətlər adətən iki yerə bölünür. Yəni qeydiyyatlı xidmətlər və qeydiyyatsız xidmətlər. Qeydiyyatsız xidmətlər hər kəsə açıq olan, heç bir identifikasiya tələb etməyən xidmətlərdir. Hansı ki, hər kəs ona daxil olub, onu istifadə edə bilər. Qeydiyyatlı xidmətlər isə bir çox identifikasiya vasitəsi, yəni ki, portala giriş tələb edir. Yəni, burada da bizdə bir neçə üsul var portala daxil olmanın. Əsas olanlar elektron imza, asan imza, kod parol, yəni portal tərəfindən vətəndaşa verilən kod paroldur. Vətəndaşlar qeydiyyatlı şəkildə xidməti istifadə etmək istəyirlərsə, mütləq şəkildə bu sadaladığım vasitələrdən birindən portala daxil olmalıdır. Və elektron imza, asan imzanın alınması ola bilsin ki, vətəndaşlara nisbətən hər kəs onu əldə etmək istəməsin, amma kod parolu hər kəs asanlıqla həm portalın özünün qeydiyyat interfeysindən əldə edə bilər, həm də Azərbaycanda bütün bölgələrində 1600-dən çox poç məntəqəsi, poç şöbəsi var. Onlara yaxınlaşmaqla, yalnız şəxsiyyət vəsiqəsi ilə pulsuz olaraq həmin portala daxil olma kod parolunu əldə edə bilərlər. Yəni, poç şöbələrində yalnız şəxsiyyət vəsiqəsi ilə, amma vətəndaş özü qeydiyyatdan keçmək istəyirsə, deyəsən orada bir neçə əlavə sənəd təqdim. Bəli, orada vətəndaş özü qeydiyyatdan keçmək istədikdə isə şəxsiyyət vəsiqəsindən əlavə biz vətəndaşı identifikasiya etməkdən ötürü, yəni onu tanımaqdan ötürü ondan xarici pasport, onun adına olan telefon,
sonra sosial sığorta nömrəsi və digər bir neçə məlumat var ki, onlardan ən azı üçünü tələb edirik. Bu nə üçündür, onu da qeyd edim. Yəni, bəzən bizə sual olunur ondan bağlı ki, portalda ondan qeydiyyat nisbətən çətindir. Bu ona görədir ki, biz mütləq şəkildə bilməliyik ki, vətəndaş o, yəni ki, o həmin şəxsdir. Yəni, bu sənədləri daxil edib sistemə qeydiyyatdan keçən şəxsdir. Çünki portaldakı məlumatlar özü müəyyən konfidensiallıq daşıyır, konfidensial məlumatlardır. Yəni, vətəndaşın özünə aid məlumatlardır. Bunu da vətəndaşın özü istifadə etməlidir. Digər fərdi məlumatlar haqqında qanuna görə, yəni bu məlumatların özündən başqa digərlərin istifadə etməsi düzgün deyil. Cəsbəm, təxmini nə qədər xidmət bugün elektron hökumət portalı vasitəsilə göstərilir? Hal-hazırda portalda 41 dövlət qurumunun, eləcə də ümumilikdə 89 qurum, yəni mən deyim ki, portala qoşulmuşdur, onların 431 xidməti aktivdir. Amma bu xidmətlərin sayı hal-hazırda artırılmaqdadır. Çünki xidmətlərin portalı inteqrasiyasını nizamlayan bir sənədimiz, yəni Nazirlər Kabinetinin qərarı var, 191 sayılı qərarı və orada bütün xidmətlərin siyasi göstərilib, hansılar inteqrasiya olmalıdır. Onlar sayı isə daha çoxdur. 447, 447 elektron xidmət həmin o qərarda göstərilibdir və biz orada olan və olmayan bir çox xidmətləri, yəni vətəndaşlar üçün daha maraqlı olan xidmətləri də biz, yəni Nazirlər Kabinetinin qərarında olmasa belə əlavə edirik. Ora ki, çünki vətəndaşlar tələbi var ona. Hazırda ümumi say 431-dir. Nə ilə bağlıdır? Yəni, xidmətlər daha çoxdur, amma inteqrasiya olunanlar azdır. Bu, hansısa texniki problemlər var, yoxsa başqa səbəbləri var idi bunun? Deməli, mən bir məsələni qeyd edim. Ümumiyyətlə, elektron xidmətlərin hazırlanması ciddi işdir. Kifayət qədər onun öz çətinlikləri var, yəni infrastruktur qurulmalıdır, alt sistemlər qurulmalıdır bundan bağlı. Bu isə bir çox xidmətlərdə vaxt tələb edir. Yəni, vaxt tələb edən bir sistemdir. Yəni, bir xidmətinin hazırlanması ola bilsin ki, bir neçə aya, hətta bir ilə qədər vaxt apara bilər. Çünki bunun üçün ilk öncə elektron sistemin alt, yəni ki, onun verilənlər bazası, onun strukturu hazırlanmalıdır, ora məlumatlar əlavə olunmalıdır, daha sonra isə ona uyğun xidmət hazırlanır və bu vətəndaşlar tərəfindən istifadə olunur. Yəni, biz hal-hazırda o xidmətləri hazırlamaqda davam edirik. Sadəcə, bəzi informasiya sistemləri var ki, hələ tam təkmilləşməyibdir, hələ hazırlanmaqdadır. Buna görə də biz bir çox xidmətləri, yəni hələ ki inteqrasiya olması görünmür. Çünki iş davam edir və iş sona çatdıqdan sonra xidmətlərin sayı davamlı olaraq artacaqdır. Cəmsin, dövlət qurumlarının və digər ictimai funksiya yerinə yetirən qurumlar özləri xidmətləri təqdim edir sizin portal vasitəsilə yayımlanmasına, yoxsa siz belə deyək də tələb edirsiniz ki, bu informasiyalar elektronlaşdırılmalıdır. Az öncə qeyd etdiyim Nazirlər Kabinetinin 191 sayılı qərarına uyğun olaraq hər bir dövlət qurumu, orada adları göstərən hər bir dövlət qurumu bu xidmətləri, yəni siyahıda göstərən xidmətləri portala təqdim etməlidirlər. İlk öncə qurumlar çalışırlar o xidmətləri təqdim etsinlər, çünki onların qarşısına qoyulan bir işdir. Eyni zamanda bu xidmətləri inteqrasiya edəndə, portala yerləşdirdikcə, qurumlar arasında biz müzakirə edəndə daha maraqlı xidmətlər ortaya çıxır. Hətta bunlara mən elektron araçları misal göstərə bilərəm, hansı ki portalda onların sayı hal-hazırda 16 ədəddir. Vətəndaşlar tərəfindən kifayət qədər çox istifadə olunan xidmətlərdən biridir. Bunların bir çoxu qərarda olmasa da, yəni sistemə inteqrasiya olunur. Çünki bizim qurumlarla birbaşa söhbətimiz nəticəsində, müzakirələrimiz nəticəsində ortaya çıxıb ki, bu xidmətlər yararlıdır və hər iki tərəfdən, hətta bir neçə qurumun söhbəti olanda hamımız tərəfindən təsdiqləyirəm ki, belə xidmətləri yalın portala yerləşdirək və nəticəsi də göz qabağındadır ki, kifayət qədər istifadə olunurlar bunlar. Amma bugün o elektron hökumət portalı üzərində olan bəzi araçlar var ki, onların alınmasında, bilmirəm, texniki problemdir və yaxud biz yaşayırıq onu, alınmasında çətinliklər var. Məsələn, konkret məktəblilərlə bağlı araçları mən özüm almaq istədim, amma o araçları çap edə bilmədik. Bəli, düz deyirsiniz. Orada mən qeyd edim ki, bəzi xidmətlər var ki, hal-hazırda onlarla bağlı təkmilləşdirmə işləri gedir. Yəni, bəzi xidmətlər, arayışlar bir neçə ay ərzində, hətta yaxın, deyərəm, bir-iki ay ərzində təkmilləşəcək və daha çox vətəndaşı, daha çox kütləni əhatə edəcək. Nə üçün? Yəni, bəzi arayışlar var ki, ancaq
müəyyən dövrü, məsələn, tutaq ki, 2011-2013-cü illəri əhatə edir, yəni oradakı məlumatları saxlayır. Ola bilsin ki, və yaxud ancaq Bakı ərazisini əhatə edir. Onun təkmilləşməsi ilə bağlı bazalarda verilən informasiya sistemlərində yeniləmələr gedir. Bu yeniləmələrlə bağlı xidmətlər müvəqqəti dayandırılır bəzən. Bəzən yəni lazım olan məlumatı vətəndaşlar əldə edə bilmir. Bu da az öncə qeyd etdiyim, yəni sistemlərin təkmilləşməsi ilə bağlıdır. Yəni siz əgər hansısa məlumat alınmamışsa, böyük ehtimal ki, həmin xidmətlər həmin arayışlardandır. Və yaxın zamanlarda daha yaxşı formada, daha geniş kütləni əhatə edən formada xidmət normal fəaliyyətini bərpa edəcəkdir. Cəmsin, bir elektron xidmətlərin bu şəkildə istifadəyə verilməsi insanların həm vaxta qənaət etməsinə təbii ki, səbəb olur, eyni zamanda işlərini rahatlaşdırır. Amma bəzən inteqrasiyada problemlə qarşılaşılır. Məsələn, ünvanlı dövlət sosial yardımın alınmasından bağlı çox yaxşı bir sistem qurulub, amma elə məlumatlar var ki, vətəndaş onu yenə kağız formada təqdim etməlidir. Məsələn, ailə tərkibi və yaşayış yerinə arayış və s. Bütün bunları tam olaraq inteqrasiya etməkdə nə kimi problemlər var? Niyə tam hamısı inteqrasiya olunmayıb sistemə? Mən qeyd edim. Deməli, elektron hökumət ölkəmizdə qurulmamışdan əvvəl, yəni bu haradasa 2010-cu illərdən sonra sürətlənmiş bir sistem. Yəni bununla bağlı daha ciddi addımlar atılmağa başladı. Əvvəl bir çox qurumların, bir çox dövlət qurumlarının informasiya sistemləri var idi özlərinin. Yəni bir çox nazirliklərin. Yəni hər kəs özü müəyyən bir sistem, müəyyən bir struktur qurmuşdu və belə deyək, öz saytlarında və yaxud qurum daxilində müəyyən elektronlaşma o mümkün idi. Onlardan istifadə edirlər. Və eyni zamanda bunlar özlərində Sovet dövründən qalan bəzi məlumatları da əks etdirirdi. Biz elektron hökumətlə bağlı addımlar atıldıqdan sonra burada əsas məqsəd vahid pəncərə üzərindən xidmətlərin göstərilməsi məsələsi idi. Biz qurumları portala inteqrasiya etdikcə hər birindən o məlumatları vahid bir struktura, yəni portalın strukturuna uyğunlaşdırıb portal üzərindən xidmət təşkil etməyə başladıq. Amma burada məlum oldu ki, öncəki illərdə toplanılan bəzi məlumatların özündə müəyyən yarımçıqlar var. Yəni, necə deyək, orada birincisi portalın identifikasiya vasitəsi vətəndaşın şəxsiyyət vəsiqəsində olan FIN-dir, yəni fərdi identifikasiya nömrəsidir. Bir çox qurumların olan verilənlər bazasında bu FIN-ləşmə yox idi. Yəni, şəxsiyyət vəsiqəsinə bağlılıq, sürücülük vəsiqəsinə bağlılıq və onların müəyyən parametrlərindən düzdür. Müəyyən qədər bilmək olurdu ki, bu vətəndaş kimdir. Amma FIN-ə bağlılıq olmadığına görə bu məlumatları birbaşa portaldan əldə etmək mümkün deyildi. Düzdür, biz bir çox qurumlarla bu FIN-ləşmə prosesini yerinə yetirdik, indi də davam edirik. Yəni, vahid identifikasiyaya bağlayırıq onu. Amma o bağlılıq hal-hazırda tam olmadığına görə və tam olmadığı hissə çox az olsa belə, o müəyyən vətəndaşların, məsələn, işləri müraciət etdikdə onları tam şəkildə yerinə yetirməyə icazə verməyəcək. Məsələn, tutaq ki, 10 vətəndaşdan birində olsa belə, ünvanlı sosial yardıma müraciət etsə və onun üçün lazım olan elektron məlumat olmasa, o kənarda qalacaq. Bununla bağlı biz qərara gəldik ki, həm yəni, vətəndaşlar müraciət etdikdə, tutaq ki, notar üstdən onlara müəyyən təsdiqlənmiş sənəd istəyirik bu ünvanlı sosial yardımda müraciətdə. Həm orada o məlumatı təqdim etdikcə onların işləri yerinə yetirilmiş olur. Eyni zamanda informasiya sistemi də onların təqdim etdiyi sənəd əsasında formalaşır. Yəni, bu məqsədlədir. Sözsüz ki, elektronlaşma biz istədiyimiz səviyyəyə çatdıqda artıq kağız sənədlərdən istifadə etməyə ehtiyac olmayacaq və vətəndaşlarımızın işi daha da rahatlaşacaq. Yer gəlmişkən, elə əvvəlki, yəni elektron hökumət portalından əvvəl, eyni zamanda o bazanın formalaşdırılandan əvvəl xeyli dövlət qurumları sənədlər verib. Məsələn, diplomlar, vətəndaşlara verilən diplomlar. Son dövrlər olan diplomların sistem vasitəsilə görünməsində problemi yoxdur, amma əvvəlki illərlə bağlı problem yaşanır. Bunu tam olaraq o informasiyaları siz düşünürsünüzmü ki, portala cəmiyyət inteqrasiya olunur, yoxsa bəli, əlbəttə, olmayacaq? Əlbəttə, mən qeyd etdiyim, az öncə qeyd etdiyim kimi, yəni bu, siz dediyiniz, Təhsil Nazirliyinin təqdim etdiyi xidmətdir, hansı ki, onların özündə
ancaq müəyyən period göstərir. Son dövrlərdə olan vətəndaşların yəni tələbələr haqqında məlumat əldə etmək mümkündür, amma artıq bu yaxınlarda onlar özləri çox daha təkmilləşmiş informasiya sistemini inteqrasiya edəcəklər və orada əvvəlki illərə və son dövrlərə qədər olan bir çox məlumat, yəni diplomlar haqqında məlumat əldə etmək mümkün olacaq. Cəmsun, hər ay demək olar ki, biz yeni xidmətlər görürük elektron hökumət portalı üzərindən. Son dövrlər daha çox müzakirə olan avtonəqliyyat vasitələrinin cibari sığortasından bağlı olan xidmətin inteqrasiyasıdır sistemə. Vətəndaş burada hansı üstünlükləri əldə edəcək bu xidmətdən yararlanmaq? Bəli, düz qeyd edirsiniz. Portala son dövrlərdə bir neçə maraqlı xidmət əlavə olunub. Onlardan elə biri icbari sığorta ilə bağlıdır. Vətəndaş, məsələn, sistemə daxil olarkən portaldan identifikasiya olunur və belə, o fininə görə vətəndaş tanınır. Tanındıqdan sonra isə o öz nəqliyyat vasitəsinin tanıdır sistemdə, yəni nəqliyyat vasitəsinin nömrəsini qeyd edir. Daha sonra istədiyi orada hansı şirkət, belə deyək, bankdan, hansı sığortadan daha doğrusu, sığorta şirkətindən, bəli, sığorta etmək istəyir. Orada bir neçə sığorta şirkətinin adı qeyd olunub, onu seçir. Daha sonra lazımı zamanı seçərək, yəni sığorta edilmə nə vaxtdan başlansın, onu seçərək ödəməni edir onlayn şəkildə. Ondan sonra sistem, yəni bu hardasa vətəndaşın bir neçə dəqiqəsini alan bir prosesdir. Heç bir yerə getmədən çox qısa zamanda öz nəqliyyat sığortasını həll etmiş olur. Bu sığorta ilə bağlı bir xidmət. Eyni zamanda portala inteqrasiya olunmuş daha bir xidmət var. Yaxınlarda PoçTap adlı bir xidmətdir. PoçTap xidməti nə ilə bağlıdır? Yəni, vətəndaşlar kimsə, yəni ki, özünə aid bir sənədi, bir vəsiqə və yaxud sürücülük vəsiqəsi, hər hansı bir sənədi itirdikdə onu ixtiyari poçta təqdim edərək orada təqdim edir və poç tərəfindən bu sistemə yerləşdirilir həmin məlumatlar. Və sistem üzərindən axtarış edərək, əgər o itiribdirsə öz vəsiqəsini və eyni zamanda poçta təqdim edibsə, qısa zamanda harada olduğunu tapa bilir və gedib həmin poçdan o yəni lazım olan sənədi, itirilmiş sənədini əldə edə bilir. Yəni sırf vətəndaşlara yönəlik onları kömək etmək məqsədilə hazırlanmış bir xidmətdir bu. Cəmsun, qanunvericilikdə elə xidmətlər var ki, onların elektronlaşdırılması birbaşa göstərilib, dövlət qurumunun üzərinə qoyulub, amma uzun illər keçsə də biz o xidmətləri görmürük. Həmin dövlət qurumlarından sizin mərkəzin, belə deyək də, o xidmətləri elektronlaşdırmağa məcbur etmək bir səlahiyyəti varmı? Məsələn, konkret Daxili İşlər Nazirliyinin tabiçiliyində olan bir sıra xidmətlər var. Avtonəqliyyat vasitələrinin nömrələrinin satışı, sürücülük vəsiqələrinin alınması üçün onlayn qeydiyyat və s. Onlarla belə danışıqlar aparılırmı və nə zaman gözlənilir bu xidmətlərin sistemə inteqrasiya olunması? Deməli, bu bir məcburiyyət deyil də, bu, yəni bizim qurumun yox, bu xidmətlərin inteqrasiyası birbaşa Nazirlər Kabinetinin qərarlarıyla tənzimlənir. Yəni burada həm informasiya sistemlərinin, fərdi məlumatlar üzrə informasiya sistemlərinin və dövlət informasiya sistemlərinin Nazirlər Kabinetinin 118 saylı qərarından tənzimlənməsi var və az öncə qeyd etdiyim xidmətlərin Nazirlər Kabinetinin 191 saylı qərarından tənzimlənməsi var və o qərarlara görə qurumlar qarşısına bir öhdəlik qoyulubdur. Yəni qurumlar onu inteqrasiya edib, yəni portalda təmin etməlidirlər o xidmətləri. Bizim qurumlarla münasibətimiz, yəni biz birlikdə çalışırıq ki, bütün qurumlarla həmin xidmətləri mümkün qədər hətta bizim mütəxəssislərimizi cəlb etməklə həmin qurumlarda o informasiya sistemlərini hazırlayaq və xidmətləri portala inteqrasiya edək. Yəni bizim işimiz ümumi şəkildə, birləşmiş şəkildə əllə verərəkdir. Yəni bu işi ortalığa çıxartmaqda. Azərbaycan həm də açıq hökumət tərəfdaşlığı platformasının üzvüdür. Düzdür, hazırda ölkənin fəaliyyəti bu platformada dondurulsa da, amma Azərbaycanda 2016-cı ildə milli fəaliyyət planı qəbul olunub və həmin milli fəaliyyət planında 2016-2018-ci illər ərzində əlavə elektron xidmətlərin yaradılması nəzərdə tutulub. Nə kimi xidmətləri vətəndaşlar qarşıdakı illərdə görəcək? Deməli, bizim əslində qarşımızda duran bu dəqiqə hədəflərdən biri ilk öncə elektron xidmətlərin hal-hazırda portalda
mövcud olan elektron xidmətlərin daha da təkmilləşdirilməsi, daha da vətəndaşlar üçün daha da əlçatan rahat olmasıdır ilk növbədə. İkinci, yəni paralel olaraq digər addımlardan biri qərarda olan, Nazirlər Kabinetinin qərarında olan 447 457 xidmətin sistemə portal inteqrasiyasıdır. Eyni zamanda bu xidmətlərin inteqrasiyası ilə bağlı biz qurumlara bu yaxın zamanlarda yenidən təkrar müraciət etdik və onlardan özlərinin maraqlı gördükləri və eyni zamanda hal-hazırda portala inteqrasiya olunan bir çox xidmətlərin Nazirlər Kabinetinin qərarına salınması ilə bağlı müraciət etdik ki, yəni bir, ilk olaraq oradakı xidmətlərin sayı artsın. İkincisi isə həm qurumların özləri tərəfindən dediyim kimi maraqlı xidmətlər, daha yeni təkliflər olur. Çünki Nazirlər Kabinetinin qərarına əlavə olunan xidmətləri müzakirə edən zaman ortaya daha yeni maraqlı xidmətlər çıxır. Bunların hazırlanması ilə bağlı müəyyən müzakirələr olundu və eyni zamanda əsas istəklərimizdən biri elektron arayışların daha çox vətəndaşlar tərəfindən istifadə olunması və hüquqi əsasın tapılması məsələsidir. Yəni, hüquqi əsasın tapılması və arayışlar, elektron arayışlar çox yerdə, yəni banklarda bəlkə kifayət qədər istifadə olunsa da, tam olaraq bütün dövlət qurumları tərəfindən hələ ki, onun hüquqi əsası tapılmış şəkildə istifadəsi bitməyibdir. Yəni, bunu istəyirik. Elektron arayışlar, yəni mümkün əldə edilə bilən vətəndaşların klassik formada, kağız formada əldə edə biləcəyi bütün növ arayışları, hansıların elektronlaşması mümkündürsə, biz hamısını portala gətirməyi düşünürük. Cəmkin, belə bir xidmət varmı ki, portala inteqrasiya olunub sonra çıxarılsın? Yəni, say artır mütəmadi olaraq, biz bunu statistikadan da izləyə bilirik, amma vətəndaşın tələbatı olmasın və bu xidmət çıxarılsın. Belə bir xidmətlər var, yoxsa? Bu portala daxil olan, əlavə olunan xidmətlərin çıxarılması da eyni zamanda, yəni mən hamısını deyirəm, Nazirlər Kabinetinin qərarına əsaslanır. Bu qərarda, qərarın özündə müəyyən növ xidmətlər var ki, çıxarılıbdır. Yəni bir neçə xidmət var ki, o qərardan çıxarılıb və eyni zamanda biz portaldan da çıxartmışıq. Tələbat olmadığı üçün? Həm tələbat olmadığı üçün, həm müxtəlif səbəblərdən, məsələn, bir neçə xidmət birləşib bir xidmətdə, belə hallar olubdur ki, bir neçə xidmət bir xidmətdə birləşib və məsələn, üç xidmət bir xidmətdə birləşdiyində qalan ikisi təbii ki, ixtisar olunubdur oradan. Belə hallar olubdur. Müəyyən qurumlar ləğv olunubdur. Bununla bağlı olaraq xidmətlərin çıxarılması və digər qurumlara birləşdirilməsi var. Məsələn, son zamanlar lisensiyalarla bağlı, yəqin ki, eşitmişsiniz, lisensiyalar İqtisadiyyat Nazirliyində verilibdir. İqtisadiyyat Nazirliyi artıq lisensiyaların elektron şəkildə verilməsi ilə bağlı işlər aparılacaq. Bir çox qurumlarda bununla bağlı xidmətlər artıq dayandırılıbdır və yenilərinin hazırlanması və yaxud İqtisadiyyat Nazirliyinin bir yerdə hazırlanacaq şəkildə onlara verilibdir. Bütün bu müvafiqalar bizə bəzi xidmətləri portaldan çıxarmağa gətirir. Düzdür, portalda belə deyim, çox istifadə olunan xidmətlər də var. Gündəlik, yəni minlərlə müraciət olunan xidmətlər də var. İl ərzində çox az sayda müraciət olunan xidmətlər də var. Bunları gündəlik tələbata uyğun olaraq, yəni elə xidmət var ki, gündəlik tələb olunan xidmətdir, müraciət olunur. Amma elə xidmət var ki, ola bilsin ki, ayda bir dəfə müraciət olunur. Elə xidmətləri də ayıra bilərik. Bu sayın az olmağı o demək deyil ki, xidmət istifadə yararsızdır. Yəni, sadəcə o elə şəkildədir ki, o vətəndaşın ona ayda və yaxud iki ayda bir dəfə müraciəti düzgündür. Yəni, belə də olmalıdır. Yəni, ümumi vəziyyət belə bu şəkildə. Ən çox xidmətlərindən istifadə edən dövlət qurumları hansıları idi? Ən çox istifadə olan, xidmətlərindən istifadə edilən dövlət qurumları ilk növbədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, daha sonra indi adı dəyişdirilir, Dövlət İmtihan Mərkəzi, öncə TQDK, Tələbə Qəbul Üzrə Dövlət Komitəsi, sonra bizim Nəqliyyat, Rabitə və Yüksək Texnologiya Nazirliyi, Vergilər Nazirliyi və bu şəkildə davam edir. Yəni ki, bunların, yəni bu qurumların
ay ərzində xidmətlərindən istifadə sayı hətta yəni 100 minlər təşkil edir, 100 minlər. Ümumilikdə bir məsələn qeyd edim, yəni bir gün ərzində portalda xidmətlərdə müraciət sayı haradasa 50 min ətrafındadır. Cəmşəm, təhlükəsizlik nə qədər qorunur? Siz qeyd elədiniz, bir xeyli məlumat toplanılıb. Yəni, alternativ bazalar varmı məlumatların qorunduğu və nə şəkildə təmin etmiş bunu? Burada bir neçə növ təhlükəsizlikdən biz danışa bilərik. İlk öncə informasiya sistemlərinin təhlükəsizliyindən, yəni dövlət qurumlarının özündə olan informasiya sistemlərinin onların ötürülməsi ilə bağlı təhlükəsizlik məsələsi və portalın özünün təhlükəsizlik məsələsi. İnformasiya sistemləri dövlət qurumlarında adətən biz ona klasterizasiya deyirik, yəni sistemin özünün aktiv kopyasının çıxarılması, surətinin çıxarılması ki, yəni bir hissədə problem olduqda digər hissə normal şəkildə öz fəaliyyətini davam etdirsin. Bu şəkildə olur. Eyni zamanda portalla dövlət qurumları arasında informasiya mübadiləsi qapalı şəbəkədə, yəni daxili şəbəkə, internet şəbəkəsində, eyni zamanda şifrələnmiş, yəni sertifikatlarla şifrələnmiş şəbəkədə aparılır ki, yəni ora araya hər hansı bir müdaxilənin olunub, tutaq ki, şəbəkəyə kənardan müdaxilə olunub, məlumat alınması, normal bir məlumatın alınması mümkün deyil. Yəni o şifrələnmiş şəkildə oradan heç bir şəkildə normal məlumat alınması mümkün deyil. Digər şəkildə tərəfdən isə portalın təhlükəsizliyi, yəni internet vasitəsilə vətəndaşlar tərəfinə müraciət edən tərəfində isə biz daima yeniliklər izləyirik. Bizim bununla bağlı mütəxəssislərimiz var. Daim yeniliklər izləyir və hər hansı bir təhdidlərə qarşı ən yeni lazım olan funksionallığı, ən yeni proqram təminatlarını sistemə tətbiq edirik. Bundan bağlı da yəni çalışırıq ki, təhlükəsizliyi ən yüksək səviyyədə təmin edək. Portal istifadəçilərinin əhatə dairəsinin genişləndirilməsi üçün nə kimi addımlar planlaşdırılır? Qarşıda hansı işlər görünəcək? Biz qarşıda əsas məqsədlərimizdən biri bu regionlarda olan vətəndaşlara yönəlik, vətəndaşların portalla elektron hökumət, elektron xidmətlərlə məlumatlandırılması məsələsidir. Hansı ki biz hətta bu yaxın günlərdə nəzərdə tutmuşuq bir neçə sərhəd yanı regionlarda vətəndaşları məlumatlandıraq bir neçə gün davam edəcək. Daha sonra eyni zamanda jurnalistlərin özünə müəyyən məlumatların verilməsi, eyni zamanda dövlət qurumlarına biz təkrar-təkrar müxtəlif zamanlarda elektron hökumətlə bağlı məlumatlandırma etmişik. Bu ildə o tendensiyanı davam etdirəcəyik. Yəni müxtəlif dövlət qurumları üçün həmin portalla bağlı məlumatlandırma edəcək və eyni zamanda elektron hökumətin təlim-tədris mərkəzi var bildiyiniz kimi. Bəli. Orada da bizim yeni xidmətlər portala inteqrasiya olunduqca həm digər dövlət orqanları tərəfindən, həm də bizim əməkdaşlarımız tərəfindən orada mütəmadi olaraq vətəndaşların məlumatlandırılması davam edir. Bizim eyni zamanda digər təbliğat vasitələrimiz də var. Məsələn, sosial mediadan Facebook, YouTube, onlar vasitəsilə də daim vətəndaşlara yeniliklər haqqında məlumat veririk. Portalın özünün xəbər sistemi, onu qeyd etmək lazımdır. Orada davamlı olaraq məlumatlar verilir. Həm də vətəndaşların özlərinin təklifləri davamlı dinlənilir. Və buna uyğun olaraq biz öz işimizi təşkil etməyə çalışırıq. Yeni hansısa sosial çarxların yayımlanması və s. bu kimi adımlar nəzərdə tutulur? Sosial çarxların yayımlanması əlbəttə ki, biz hətta bir məsələni qeyd edim. Bu son elektron hökumətin hökumət bülletenində yanvar ayı üçün olan bülletendə biz hətta orada yeni texnologiyadan artırılmış reallıq texnologiyasından istifadə edərək bülleten üçün bir mobil tətbiq hazırladıq. Hansı ki həm bülletenin üzərinə siz o mobil tətbiqi kamerasını tutaraq baxdıqda orada hər hansı bir şəkil canlanır və yəni sanki canlanır və onun üzərində birbaşa olaraq həmin şəkil, həmin o mövzu ilə bağlı video görünür və siz oradan daha detallı şəkildə məlumat ala bilirsiniz. Yəni belə maraqlı şəkildə olan tətbiqlərlə də biz çalışırıq insanlara, vətəndaşlara cəlb edək, həm də ki yəni texnologiya ilə ayaqlaşmağa çalışırıq yeni texnologiyalar ilə.
bunu tətbiq etməyə çalışırıq. Təşəkkür edirəm, çox sağ olun Cəmil, mənim verilişimizə qatıldığınız üçün. Mən təşəkkür edirəm, çox sağ olun. Sağ olun, hörmətli tamaşaçılar. Və sonda qeyd edək ki, elektron hökumət portalı üzərində kifayət qədər zəruri və insanların ehtiyacını ödəyəcək maraqlı xidmətlər var. Gəlin, hamımız bu xidmətlərdən istifadə edək. Bu, həm bizə vaxtımıza qənaət etməyə, dövlət qurumları qarşısında hansısa növbə gözləməməyə xidmət edəcək, eyni zamanda işimizi xeyli asanlaşdıracaq. Sağ olun, növbəti verilişlərdə görüşənədək.